Ermənistan parlamentinin hakim vətəndaş müqaviləsi fraksiyasının üzvü Qurgen Arsenyan Türkiyənin Ermənistanı heç vaxt təhdid etmədiyini bəyan edib. Lakin Rusiyanın Türkiyə ilə sərhəddə hərbi mövcudluğu Türkiyəyə qarşı yönəlmiş hərbi təhdiddir. Əgər hansısa ölkədə üçüncü tərəfin hərbi mövcudluğu varsa və bu Türkiyədən gələn təhlükə ilə izah olunursa, demək lazımdır ki, Türkiyə Ermənistanı heç vaxt təhdid etmir. Türkiyənin Ermənistan müstəqillik əldə etdikdən sonra onu nə vaxtsa təhdid etdiyini sübut edən bizim heç bir faktımız yoxdur, deyə Arsenyan bildirir. Ona görə də Rusiya qoşunları ölkəni tərk edərsə, Ermənistan Türkiyədə daxil olmaqla heç bir təhlükə yaratmayan ölkəyə çevriləcək.